Hal-hazırda arxamda gördüyünüz bina Şəki rayonunun doğum evi adlanır, yəni doğum şöbəsidir. O doğum şöbəsindəki gündə bəlkə də bir iki uşaq tələf olur, üç uşaq tələf olur. Ayın 9-unda Şəki rayonunda qız uşağı dünyaya gətirmişəm. 8 ay bitməmiş. Ancaq uşaq sağlam götürülmüş olsaydı, sağlam qalardı. Çünki mən burada bütün köməkliklər uşaq otağında göstərilmişdi. Yəni ki, yarısı da açılmışdı, yaşaya da bilərdi. Yəni ondan zəif, ondan balaca uşaqlar yaşayır. Sadəcə olaraq buranın baş həkimi Ruziya xanım məni əməliyyata götürmədi. Yüksək təzyiq bizə ana vacibdir deyir. Mənə deyir, uşaq vacib deyil. Hal-hazırda doğum şöbəsində uşaqlar heç kimə vacib deyil. Yəni bundan qabaq burada Saniyə adlı xanım var idi. Bu Saniyə xanım ölümlə məhkum olundu deyə həkimlər hamısı qorxuya düşüb ki, birdən ana tələf olar, bunlar da tutularlar. Ona görə hal-hazırda uşaqların canı cəllatların əlindədir. Təsəvvürünüzü gətirin, gördüyünüz bu patologiyada inanın ki, bir şprit, dərman tapılmır. Yalnız özün alıb, özün gətirirsən, onunla da nə uşağın sağlam çıxmır, nə ananın canı sağlam çıxmır. Məndən başqa 4 günün içində burada 4 uşaq tələf olub, 5 uşaq tələf olub. Gördüyünüz bura qadın konsultasiyasıdır. Mənim də hal-hazırda bir tam 65 zülal yalan, yəni qoca arvaddır. Gözü görmür. Zülalı səhv dediyinə görə yatdırdılar patologiyada 3 gün. Ondan sonra təzədən bir də yoxlatdıq. 4.65. Yəni eyni gündə eyni balinsanın bu hissəsində 1.65, bu hissəsində 4.95 zülal. Eyni xəstəxanadır, biri konsultasiyadır, biri doğum şöbəsidir. Həkimlərin heç biri eyni rəyi vermir. Biri başqa rəyi verir, biri başqa rəyi verir. Ona görə də uşaqlar tələf olur. Bizə deyir, yalnız ana maraqlıdır. Bizə uşaq maraqlı deyil. Uşaqlar ölsə də olar. Yəni 4-5 nə uşaq tələf olub hal-hazırda. Şəfa xanım, bəs sizə necə oldu skorun Bakı uşağı aparmaq üçün? Nə qədər pul istədi sizdən həkim? Elə bil ki, skorun bura dəxli yox idi. Əsas Sərxan doktorun yanı. Deməli, uşaq doğulandan 3 gün sonra Şəki Mərkəzi Xəstəxananın baş həkimi Elçin doktorun mavini Sərxan həkim. Hal-hazırda Elçin doktor olmadığına görə o özünü Elçin bilib, Elçin kimi aparmaq istədi. Yaxınlaşdım, qapını döydüm bir insan kimi ki, xahiş edirəm, özü də zahı olurlar, 100 yaşda təzyiqlə qızdırmalı. Qapını döymüşəm, Sərxan doktor olar bir dəqiqə, damağında siqaret, ictimai yerdə, qulağında da telefon, bilmirəm kiminlə danışır, deyir, ört qapını, deyirəm, mən zahı adamam, ayaq üstə dayana bilmirəm, bir mənə maraqlı deyir, qapını ört. Damağında da siqaret, hal-hazırda ictimai yerlərdə siqaret çəkmək qətli qadağandır. Sərxan kimdir ki, damağında siqaret vətəndaşı qomarır otağından. Sizi skorla təmin elədilər, Vanis? Bəli, bir gün sonra, yəni özümün səy nəticəsində tələb elədiyimə görə, qaynar xəttə zəhv vurduğuma görə, səhiyyənin qaynar xəttində zəhv vurulandan sonra Sərxan ələyəğa düşərək ambulans verdi. O da hələ ondan qabaq biraz, heç bir gün telefonlara cavab vermədi. Yenə də sağ olsun, Knyaz həkim var bizdə, köməkçidir. Yəni o səy göstərir ki, bizə biraz köməklik göstərilsin. Yəni Knyaz doktorumuz səy nəticəsində o ambulans bizə verildi. Amma hal-hazırda inanın ki, vəziyyət o qədər gərgindir ki, xahiş edirəm mən dövlət prezidentimdən, vitsa prezidentimizdən, səsimə səs verin. Bax, mənim evladım heç nəyin üstündə öldü getdi, heç nəyin və mənim kimi neçə dənə uşaqlar var. Sonra OMD-də apardıq OMD-yə. OMD-də uşaq qoyuldu Kuveysə, ondan bir gün Leyla Həsənova adlı həkim. Səhəri gün ona deməli, plazma lazım olub. Plazma lazım olan ərəfədə də, yəni həmən səhəri yox, axşamına ucu plazma çatdırılmalıdır deyib, plazmanı 34 manat qiymətlə aldım, gətirdim. Plazma hamı bilir ki, 2 saat ərzində bu hələ donu açılmalıdır ki, bu plazma bu uşağa vurulsun. Mən plazmanı aldıqdan sonra uşaq tələf oldu, o plazma da har oldu, heç bilinmədi, heç plazmanın dərdində də deyiləm. Sadəcə olaraq, əgər plazma bu uşağa lazım idisə, ona heç anıyə deməyə ehtiyac yoxdur, o onu özündən eləməli idi, bunun başqa yolu yox idi. Nəyəsə, demək istədiyim odur, sizdən xahiş edirəm, dövlətinin prezidenti Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirəm, mənim səsimə hay verin. Gəlin, baxın, görün, Şəki bu dəqiqə səhiyyəsi necə bərbaddır, nə qədər uşaq tələf olunur, nə qədər uşaqlarımız, hamısı uşaqlarımızın hamısı bir gələcəkdir. Sonra biri həkimidir, biri müəllimidir, biri naziridir. Çox xahiş edirəm, mənə köməklik göstərilsin. Siz inanın ki, Şəki səhiyyəsində hal-hazırda İnanın ki, süpürcəçi, yəni xadimə xanım altında Kia ilə gəzir. Mənim sualıma cavab verin. Kia sürən ehtiyacı varmı ki, bu xadimə işləsin? Çox xahiş edirəm. Nümayəndə göndərin.
Baxsınlar ki, görüm səhiyyə necədir. Baxsınlar.